Gaziler için yaşayır. Şehitler için yaşayır. Şehitlerin anaları için yaşayır. Kasıflar için yaşayır. Elinler için yaşayır. Ay millet, size kurban olun. Hamının, Gənirənin uğrunda əziyyət çəkənlərə, Gənirənin anası çox böyük təşəkkür eləyir. Gənirənin qardaşları təşəkkür eləyir. Biz də təşəkkür eləyirik. Hamımız təşəkkür eləyirik. Gənirə ideal bir insandır. Gənirənin tay bərabəri yoxdur. Gəniriyi Allah tək yaradıb. Tək də getdi. Görün Gənirə hansı günü dəfn olunur. Görün Gənirə hansı gün dəfn olunur. Feda olum Allah'a. Gənirə kazandığını kazanıp, apardığını aparır. Size kurban olum. Allah kardeşlerine, Allah bacısına, Allah anasına, Allah yakınlarına, Allah azizlerine kömək olsun. El əsgər müəllim, gözün aydın olsun. Gənirən dünyadan köç eləyir. Gənirə dünyadan köç eləyir. Derdin anamsan. Bacımsan, hayatımsan, el əsgər müəllim. Gel, bugün bu məclisə qatıl.